Rusiya qarşı qərb sanksiyalarına baxmayaraq, Britaniya istehsalı olan bahalı avtomobillər üçüncü ölkələr vasitəsilə Rusiyaya çatdırılır. Britaniyanın Sky News telekanalının saytında dərc olunmuş xəbərlərdə deyilir ki, belə ölkələrdən biri də Azərbaycandır. Sky News jurnalistleri qeyd edirlər ki, Moskvaya qarşı qərb sanksiyalarının tətbiqindən sonra Britaniyanın 100 milyonlarla funt sterling dəyərində elit avtomobilləri üçüncü ölkələrdəki araçlar vasitəsilə Rusiyaya gətirilməkdə davam edir. Xəbərdə deyilir ki, məsələn, 2023-cü ildə Britaniya avtomobillərinin Azərbaycana ixracı son 5 illə müqayisədə 1860% artıb. Azərbaycan qəfildən və gözlənilmədən Britaniya avtomobil alıcıları arasında Avstriya, Portuqaliya və İsveç kimi ölkələri geridə qoyaraq 16-cı pilləyə qalxıb. Britaniyadan Azərbaycana, Azərbaycandan isə Rusiyaya Britaniya avtomobillərinin ixracı sıçrayışla artıb. Əslində isə Britaniyadan Rusiyaya dəyəri 42 min funt sterlinqdən baha avtomobillərin satışı ümumiyyətlə qadağandır.